Milli Hidrometeorologiya Xidmətindən kanalımıza verilən məlumata görə avqustun 30-da Bakıda və Abşeron yarımadasında hava yağmursuz keçəcək. Şimal-şərq küləyi gündüz, cənub-şərq küləyi ilə əvəz olunacaq. Temperatur gecə 21-26 gündüz 32-37 dərəcə isti, atmosfer təzyiqi 760 mm civə sütunu, nisbi rütubət isə 40-45% təşkil edəcək. Naxçıvanda da sabah havanın yağmursuz olacağı gözlənilir. Temperatur 33-36 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında da sabah yağıntı gözlənilmir, lakin gündüz bəzi dağlıq rayonlarda qısa müddətli yağış yağacağı, şimşək çağacağı bildirilir. Gecə və səhər bəzi dağlıq ərazilərdə zəif duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 21-26 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.